Mən Səfərov Arzu Səfəroğlu, Ağdam rayon Gülücə Sovetli Suma kəndi. 36 yaşım var. Hal-hazırda Mingəçevir şəhər turist bazasında məcburi köçkün kimi məskunlaşmışam. 1993-cü ildə məlum səbəblərdən Ağdam rayonundan Gülücə Sovetli Suma kəndinə məcburi köçkün düşmüşük və uşaqlığımız, gəncliyimiz, həyatımız, yəni burada çətin dövrlərdə keçibdi. 33 ildir, yəni çox çətin, əzab-əziyyətli dövrlər keçmişik bu qaçqınçılıq dövründə. Allah ulu öndərimizə rəhmət eləsin. Onun dövründə biz həqiqətən, yəni onun qayğısını görmüşük. Ali baş komandanımıza Allah can sağlığı versin. Onun hər zaman siyasətinin yanındayıq, davamçısıyıq. Dövlətimizin yanındayıq. Burada müraciətim ölkə başçısı cənab İlham Əliyevədir. Bildirmək istəyirəm ki, mənim öhdəliyimdə ikinci qrup ömürlük əlil övladım var. Autizm, Kanner sindromudur. Mənim övladımın reabilitasiyası dövlət tərəfindən Mingəçevir şəhərində Uşaq və Ailəyə Dəstək Mərkəzində təmənnasız olaraq yerinə yetirilir. Övladımın dərman təminatı, təhsil təminatı dövlətimiz tərəfindən təmin olunur. Mənim müraciətim bundan ibarətdir ki, bizi Mingəçevir şəhər turist bazasından köçürürlər. Mən xahiş edirəm ölkə başçımızdan bu məsələlə bağlı öz diqqətində saxlasın. Mənim övladımın təhsildən yayınmamasına diqqət yetirilsin. Bildirmək istəyirəm ki, övladım Səfər Xandan Arzu qızı autizm, Kanner sindromudur. O 6 yaşındadır. Bilənlər bilir ki, autizm xəstəliyi, yəni çətin bir xəstəlikdir. Bununla başa gəlmək, bunu həyata qaytarmaq, reabilitasiya etmək ağır bir prosesdir. Bununla bağlı xahiş edirəm ki, mənim övladım təhsildən yayınmasın. Yəni köç zamanı heç olmasa, yəni məni, ailəmi Mingəçevir şəhərində yaşayış üçün təmin edəsiniz. Çünki övladımın təhsildən yayınmasına şərait yaradılmasın. Övladım 3 yaşından Mingəçevir şəhər Uşaq və Ailəyə Dəstək Mərkəzində loqoped, psixoloq, defektoloq, pedaqoq təlimləri ilə övladım təmin edilibdir. Yəni xahiş edirəm bu təhsilin, reabilitasiyanın kəsilməməsi üçün mənə köməklik edəsiniz. Bizi və burada mənim ailəmi Xocalı şəhərinə köçürürlər. Ancaq orada bu uşağın təlim təhsili üçün, reabilitasiyası üçün heç bir mərkəz olmadığından mənim övladım təhsildən yayınacaqdır. Bizi Xocalıya yeni salınmış qəsəbələrə köçürürlər. Orada da yəni bildirmək istəyirəm ki, bu tip reabilitasiya mərkəzləri yoxdur. Orada reabilitasiya mərkəzi olmadığı üçün xahiş edirəm ki, övladıma görə müvəqqəti olaraq orada reabilitasiya mərkəzləri açılana qədər Mingəçevir şəhərində qalmamız üçün yaşayışın təmin edilməsinə köməklik edəsiniz. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, şəhidlərimizin qarşısına baş əyirəm. Onların sayəsində, dövlət başçımızın sayəsində bizim torpaqlarımız düşməndən azad edilmişdir. Və biz bu sevincimizin, yəni həddi yoxdur ki, biz Qarabağa qayıdırıq. Və hər an bu qayıdışla bağlı köçməyə hazırıq. Sadəcə olaraq mənim övladımın reabilitasiyasında yaranacaq çətinliklə bağlı mənim böyük bir narahatçılığım var. Biz hər zaman dövlətimizin, Ali Baş Komandanımızın yanında olmuşuq, onun siyasətini dəstəkləyən ailələrdən olmuşuq. Bizim bir dənə narahatçılığımız, mənim və ailəmin narahatçılığı övladımın hal-hazırda düşdüyü, yəni durumdur ki, onun reabilitasiyasından bağlı problemlər yaşanacaqdır. Xahiş edirəm.